xahiş edirik ki, xəbərə keçmədən öncə videonu bəyənin və rəy bölməsində fikirlərinizi bildirin. Dünyada və ölkədə baş vermiş ən son xəbərləri bizdən izləyin. Bunun üçün kanala abunə olmağı və bildiriş simvolunu açmağı unutmayın. İndidən təşəkkürlər. Təhsil Nazirliyinin rəsmi Facebook hesabında yeni tədris ili ilə bağlı gedən müzakirələrdə müəllimlərin maaşı məsələsinə də toxunulub. Bakı Şəhəri üzrə Təhsil İdarəsinin müdiri Rəşad Tağıyev deyib ki, hibrid formada təhsili müəllimlərin maaşına heç bir təsiri olmayacaq. Mövcud layihədə dərs saatlarının bir hissəsi məktəbdə, digər hissəsi onlayn keçiriləcək. Ənənəvi tədris planları qalacaq. Buna görə müəllimlərin əmək haqqında heç bir azalma nəzərdə tutulmur. Azərbaycanda koronavirus infeksiyasına 124 yeni yoluxma faktı qeydə alınıb. 167 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 5153 test aparılıb. Aktiv xəstə sayı isə 1793 nəfərdir. Dövlət qurumlarından anası erməni olan yaltaqlanan adamlar təmizlənməlidir. Öz içimizdəki adamlar bizi məhv etməsə, heç kimin bizə gücü çatmayacaq. Dövlət qurumlarından anası erməni olan yaltaqlanan adamlar təmizlənməlidir. Yeni Sabah az xəbər verir ki, bunu tanınmış ictimai xadim TİB Universitetinin dosenti Rəşid Mahmudov deyib. O, şəhid general-mayor Polat Həşimova Azərbaycanın milli qəhrəmanı fəxri adı verilməsinə təklif edib. Türkiyədə təhsil alan hərbçilərimizi bir-bir itiririk. Sanki burada onları aradan götürmək üçün kimlərinsə məqsədi var. Belə şey ola bilməz. Əbülfəz Eyçibəyin dövründə hərbi təhsil almaq üçün Türkiyəyə kifayət qədər kursant göndərilmişdi. Türkiyədə təhsil alan həmin zabitlər isə çox ağıllı və savadlıdırlar. Öz içimizdəki adamlar bizi məhv etməsə, heç kimin bizə gücü çatmayacaq. Polada Azərbaycanın milli qəhrəmanı fəxri adı verilməlidir. Onun gördüyü işlər bugün dillər əzbəridir. Xüsusi komissiya ayrılıb generalın ölüm səbəbi araşdırmalıdır. Ola bilməz ki, burada satqınçılıq olmasın. Erməni hardan bilir bizim komandirimiz hansı nöqtədədir. Bu ölkəni hara apardılar bilmirəm. Ölkə düzəlməlidir, yoxsa belə yaşamaq mümkün deyil. Erməni kimdir ki, bizə qalib gəlsin? Polad aprel döyüşlərində xüsusi qəhrəmanlıq göstərmiş adam olub. Biz Rusiyadan ayrılıb Türkiyə doğru getməliyik. İndi bunu etsək etdik, əgər etməsək məhvə məhkumuq. Bir sıra valideynlər var ki, pandemiyadan qorxuya düşüb uşaqlarını məktəbə göndərmək istəməyəcəklər. Belə valideynlərlə xüsusi razılaşma protokolumuz olacaq. Konkretas xəbər verir ki, bunu yeni tədris ilinə hazırlıqla bağlı canlı yayımda Təhsil Nazirliyinin Ümumi və Məktəbə qədər Təhsil Şöbəsinin müdiri Vəfa Yaqublu deyib. O bildirib ki, valideyn məlumatlandırılacaq ki, minimum birinci yarım il ərzində şagird valideynin nəzarəti altında həm tele dərslərə baxmalı, həm məktəbin təşkil etdiyi virtual dərslərdə iştirak etməlidir. Mütəmadi olaraq məktəbdə keçirilən seyrək cədvəllə də olsa, kiçik və böyük summativ qiymətləndirmələrdə gəlib iştirak etməlidir ki, uşağın birinci yarım il üzrə attestasiyası nəzərə alınsın. Bir qrup valideyn uşağını məktəbə göndərməyəcəyini də nəzərə alsaq, şagird sıxlığını azalda biləcəyik. Bəzi kütləvi informasiya vasitələrində Nazirlər Kabineti yanında operativ qərargahın COVID-19 pandemiyası ilə əlaqədar mütəmadi olaraq təşkil olunan brifinglərində ölkədə tətbiq olunan xüsusi karantin rejiminin qaydalarına riayət edilməməsi barədə məlumatlar yayılır. Həmin məlumatlarda brifingə dəvət olunan jurnalistlərin, video və foto çəkiliş qruplarının həmçinin brifingdə iştirak edən rəsmi şəxslərin məsafə gözləmədiyi, qoruyucu tibbi maskalardan, eləcə də dezinfeksiya məhlullarının istifadə edilmədiyi bildirilir. Nazirlər Kabineti yanında operativ qərargahın tibbi bölməsindən bildirilib ki, koronavirus infeksiyası ilə yoluxma halları karantin rejiminin tələbləri nəzərə alınaraq bir çox məkanda çox sayda insanın toplamaşmamasını təmin etmək məqsədi ilə operativ qərargahın brifinglərinin təşkil edildiyi zaf iki ayrı-ayrı hissəyə ayrılıb. Brifingə dəvət olunanların çıxışlarının həmçinin KİV təmsilçilərinin suallarının verilməsinin zalın hər iki hissəsində yayımlanması üçün xüsusi monitorlardan və texnikadan istifadə olunur. Brifinglərə dəvət olunan bütün şəxslərə məkana girişdə qoruyucu tibbi maskalar, əlcəklər təqdim edilir. Zalda dezinfeksiya məhlulları qoyulur. Məkana daxil olan şəxslərin girişdə bədən hərarəti ölçülür.
Zaldakı oturacaqlar briefingdə həm KİV qarşısında çıxış edənlər, həm də media təmsilçiləri arasında müvafiq məsafə tələbinə riayət olunmaqla yerləşdirilir. Həmin oturacaqların arxasında dayanan canlı yayımı və jurnalistlərin reportajları üçün lazımı kadrların alınmasını təmin edən video çəkiliş qrupları arasında da məsafənin gözlənilməsi üçün şərait yaradılıb. Belə ki, hər bir operator üçün yerlər xüsusi lentlərlə ayrılıb deyə bildirilib. Onu da qeyd edək ki, briefinglərin keçirildiyi məkan tədbirdən əvvəl hər dəfə dezinfeksiya edilir. Bura dəvət olunan media nümayəndələrinin mütəmadi COVID-19 ilə bağlı müayinələrdən keçirilməsi də təmin olunur. Tanınmış televiziya aparıcı Kəmran Həsənli sosial şəbəkədə millət vəkili Zahid Orucun Türk ordusunun Azərbaycana gəlişinin Azərbaycan-Rusiya münasibətlərinə xələl gətirilməsi ilə bağlı fikirlərinə sərt münasibət bildirib. Yeni Sabah xəbər verir ki, aparıcı deputatın bu açıqlamasının cəmiyyət içərisində də birmənalı qarşılanmadığını və sosial şəbəkələrdə ona layiqli cavabın verilməsini qeyd edib. Kəmran Həsənli daha sonra bildirib ki, hörmətli deputat, bəlkə İrəvandan Zəngəzurdan döyülüb təhqir olunmuş soydaşlarımızın geri dönməsi barədə danışardınız. Üstəlik də bu neçə il ərzində ardıcıl çıxışları ilə Zahid Oruc bu araşdırmaları ilə görəsən kimə xidmət edir? Təhsil İnstitutunun təklif etdiyi variantlarda sarı zonalarda uşaqların təhsil müəssisələrində təhsilə cəlb olunması məqbul sayılır. Yeni Avaz.com xəbər verir ki, bunu Təhsil Nazirliyinin Ümumi və Məktəbə qədər Təhsil Şöbəsinin müdiri Vəfa Yaqubu deyib. Onun sözlərinə görə əsas problem ümumi təhsildir. Təhsil İnstitutu onun səviyyələr üzrə paylanmasını təklif edir. İbtidai təhsil səviyyəsində öyrənmə bacarıqları kifayət qədər formalaşmayıb. Ümumilikdə hər iki region, yəni sarı və narıncı zona üçün hibrid formada dərslərə qoşulmağa təklif edilir. Nəzəri hissəsi izaha ehtiyac olan hissə virtual formada, praktik hissə isə məktəbdə daha az sayda şagirdlərlə təşkil oluna bilər. O bildirib ki, şagirdlərin daha zəruri fənləri üzrə həftədə 2-3 dəfə məktəbə gəlmələri planlaşdırılır. Daha yuxarı siniflərin məktəbə həftədə 1-2 dəfə gəlməsi planlaşdırılır. İşçi qaydada tədris planları hazırlamışıq ki, hansı fənlər virtual və ya praktiki dərslərə bölüşdürülsün. Bu hələ müzakirə mərhələsindədir. Bunlar arzu etmədiyimiz, amma hələ ki mümkün variantlardır. Yaqublu deyib ki, peşə təhsili və orta ixtisas təhsili müəssisələrində də dərslərin nəzəri hissələrin virtual formada, praktiki biliklər tələb edənlərin məktəblərdə keçirilməsi planlaşdırılır. Onun sözlərinə görə, ali təhsillə bağlı isə virtual öyrənmənin ön plana çəkilməsi nəzərdə tutulur. Öncə vurğulamaq istərdim ki, Ermənistanın Tovuzda törətdiyi təxribatlar zamanı qardaş Türkiyənin Azərbaycana verdiyi misilsiz dəstəyi, ölkəmizə keçirilmiş birgə hərbi təlimləri, Türkiyənin Müdafiə Naziri başda olmaqla ordu rəhbərliyinin ölkəmizə səfərini yüksək qiymətləndiririk. Prezident İlham Əliyevin Türkiyənin Müdafiə Nazirinin başçılıq etdiyi nümayəndə heyətini qəbul edərkən vurğuladığı kimi dünyada Azərbaycan və Türkiyə qədər bir-birinə yaxın və bağlı olan ölkələr yoxdur. Konkretas xəbər verir ki, bunu Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev deyib. Biz daim bir-birimizin yanındayıq, həm sevincli, həm də kədərli günlərimizdə. Azərbaycan Türkiyənin Şərqi Aralıq dənizində fəaliyyətini birmənalı olaraq dəstəkləyir. Hesab edirəm ki, Türkiyə beynəlxalq hüquqa uyğun olaraq bölgədə öz haqqını, maraqlarını və mənfəətini qoruyur deyə Azərbaycan Prezidentinin köməkçisi vurğulayıb. Təhsil Naziri Emin Əmrullayev yeni kadr təyinatları ilə bağlı əmr imzalayıb. Yeni Sabah xəbər verir ki, əmrə əsasən Simuzer Feyzullayeva nazirin müşaviri təyin olunub. O, 2008-ci ildə Bakı Dövlət Universitetində hüquqşünaslıq ixtisası üzrə bakalavr, 2010-cu ildə isə magistr dərəcəsi əldə edib. Boston Universitetində hüquqşünaslıq ixtisası üzrə magistr təhsilini 2011-ci ildə başa vurub. Feyzullayev 2011-18-ci illərdə, 2019-cu ildə təhsil institutunda layihə katibliyinin rəhbəri vəzifəsində çalışıb. Nazirin digər əmrinə əsasən Nərminə Hüseynova təhsilin inkişafı proqramları şöbəsinin müdiri təyin olunub. O daha əvvəl eyni şöbədə müdür müavini olaraq işləyib. Hüseynova 2009-cu ildə Bakı Dövlət Universitetində Beynəlxalq Münasibətlər ixtisası üzrə bakalavr, 2011-ci ildən Nottingham Universitetində Dövlət İdarəçiliyi üzrə magistr dərəcəsi əldə edib.
Bakıda fəaliyyətini müvəqqəti dayandıran Sədərək Ticaret Mərkəzində dezinfeksiya işləri davam etdirilir. Yeni Sabahız xəbər verir ki, Ticaret Mərkəzindən verilən məlumatda Ticaret Mərkəzi ərazisində hər gün profilaktik tədbirlərin görüldüyü bildirilir. Hazırda bazar ərazisindəki bütün mağaza və obyektlər gündəlik dezinfeksiya edilir. Ərazi təmizlik işləri aparılır. Ticaret Mərkəzində onlayn satış davam edir. Təxminən sahibkarların 10-20% onlayn ticaretlə məşğuldur. Digər sahibkarlar isə fəaliyyətini dayandırıb, Ticaret Mərkəzində Nazirlər Kabineti yanında operativ qərargahın tələb və təkliflərinə tam qaydada riayət olunur. Bazar ərazisində onlayn satışla məşğul olan sahibkarların da qaydalara əməl etməsinə ciddi nəzarət olunur. Bazar ərazisinə daxil olan şəxsin kimliyindən asılı olmayaraq, tibbi maska və qoruyuculardan istifadəsi vacibdir. Xatırladaq ki, ölkədə yayılan koronavirus infeksiyasının qarşısını almaq məqsədi ilə Nazirlər Kabineti yanında operativ qərargahın qərarı ilə Bakıda və digər 12 şəhər və rayonda sərt karantini elan edilib və həmin ərazilərdə fəaliyyət göstərən iqi ticaret mərkəzlərinin fəaliyyəti dayandırılıb.